Növbədə qeyd etmək istərdim ki, qadınlar dünyada xeyriyyəçiliyin, humanistliyin, sülhün carçılarıdır. Azərbaycan qadını isə xüsusilə gözəllik, zəriflik, ismət və ülvülük rəmzi sayılır. Onlar həm qadın kimi, həm ana kimi, həm bir xanım kimi öz mübarizliyi, fədakarlığı, mərdliyi ilə Azərbaycanın tarixində yeni şanlı səhifə açıblar. Azərbaycan xalqı tarixən Tomris Ana, Sarı Xatun, Həcər, Nigar, Natavan kimi qəhrəmanlar yetirməklə yanaşı, onların davamçıları olan Zərifə xanım, Ayda xanım, Mehriban xanım kimi dünya şöhrətli xanımları ilə daim fəxr edir. Ümumiyyətlə, hər şeydən əvvəl qadın dünyaya övlad gətirən və onu boya başa çatdıran və vətən üçün qəhrəman övladlar, oğullar yetirən bir anadır. Qadın bacıdır, qadın həyat yoldaşıdır. Qadın bütün bunlarla yanaşı, eyni zamanda cəmiyyətin aparıcı qüvvəsidir. Ən gözəl tərifi qadına Tanrı verib. Yəni, Tanrı elə bir tərif verib qadına ki, cənnət anaların ayağı altındadır. Mənə elə gəlir ki, qadına bundan yüksək qiymət vermək mümkün deyil. Ümumiyyətlə, Azərbaycan qadını elə bir sahə yoxdur ki, orada öz töhfəsini verməsin. Bugün Azərbaycan Respublikasında qadınlarımızın işləməsi, qadınlarımızın fəaliyyət göstərməsi üçün hər bir şərait yaradılır və bütün imkanlar mövcuddur. Elə Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyeva başda olmaqla demək olar ki, bütün sahələrdə istər icra hakimiyyəti, icra orqanlarında, istər deyək ki, hakimiyyətin bir qolu olan məhkəmə, digər qolu olan qanunverici sahələrdə, hər bir sahədə qadınlarımız böyük fədakarlıqla çalışır və öz nailiyyətlərini göstərmiş olurlar. Elə icra hakimiyyəti başçıları, nazir müavinləri, Dövlət İmtahan Mərkəzi, Dövlət Komitəsi sədri, onların müavinləri, məhkəmə orqanı sistemində, ali məktəblərin rektorları arasında, Milli Məclisdə sədr müavini, Milli Məclisin komitə üzvləri arasında bizim yetərincə qadınlarımız var və fəaliyyət göstərirlər. Onu da qeyd etmək istərdim ki, hər dəfə, hər seçkidə, hər çağırışda demək olar ki, Milli Məclisə seçilən qadınların sayı da artmaqdadır. Ümumiyyətlə, qadınlarımızın Azərbaycanda, Azərbaycan ictimai həyatında rolu dedikdə, ilk növbədə gözümüzün qarşısına Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyeva gəlir. Mehriban xanımın geniş miqyaslı işləri, ictimai siyasi xadim kimi gördüyü işlər əvəz olunmazdır. İlk növbədə mən onu qeyd etmək istəyirəm ki, elə bir sahə yoxdur ki, Mehriban xanımın orada töhfəsi görsənməsin. Xüsusilə də təhsil sistemində, səhiyyə sistemində, mədəniyyət sistemində Mehriban xanım Əliyevanın misilsiz xidmətləri vardı. Belə ki, Azərbaycanın mədəniyyətini və incəsənətini dünyada tanıdılmasında Mehriban xanım əvəzsiz rol oynamışdı. Biz Azərbaycanın mədəniyyət və incəsənət nümunələrinin ümumdünya ir siyahısına daxil olmasında, Azərbaycan muğamının tanıdılmasında və digər bu sahələrdə yenə də qeyd etmək istərdim ki, Mehriban xanımın gördüyü işlər misilsizdir. Mehriban xanım Əliyeva nəinki Azərbaycan xalqı, Azərbaycan milləti üçün bu işləri görüb, həmçinin o elə bir işlər görüb ki, o bəşəri
əhəmiyyətli, bütün bəşəriyyət üçün mühüm rol oynayan, əhəmiyyət kəsb edən bir işlərdir. Və xüsusilə də mən qeyd etmək istəyərdim ki, məhz Mehriban xanımın gördüyü işlər iri, böyük dövlətlərin liderləri tərəfindən alqışlanır, böyük qiymət verilir bu işlərə və hətta həmin liderlər öz dövlətlərinin ən ali mükafatlarına belə Mehriban xanımı layiq görüblər. Ümumiyyətlə, Azərbaycan əhalisinin 50.2% qadınlar təşkil eləyir və qadınların bütün sahələrdə uğurları bugün göz qabağındadır. Və xüsusilə qeyd etmək istərdim ki, qadınlardan biz söz açarkən Heydər Əliyev Fondunun birinci vitse-prezidenti Leyla xanım Əliyevanın da gördüyü işləri xüsusilə qeyd etmək istərdim. Xocalıya ədalət çağırışı ilə çıxış etməsi, bunun ümumiyyətlə dünyada Xocalının tanıdılması və bu sahədə müxtəlif ölkələrdə sərgilərin təşkil olunması sahəsində Leyla xanım Əliyevanın da xüsusi rolu olub. Və ekologiya sahəsində demək olar ki, yaşıllıqların artması, yaşıllıqların qorunması sahəsində dəfələrlə Leyla xanım Əliyeva tərəfindən müxtəlif tədbirlər keçirilib, müxtəlif kampaniyalar təşkil olunub ki, bu da öz növbəsində bir Azərbaycan xanımı kimi Azərbaycana Leyla xanımın verdiyi töhfələr sırasındadır. Mehriban xanım Əliyevanın da bütün dünya güclü bir siyasətçi xanım kimi qəbul edir və əlbəttə ki, biz bir Azərbaycan vətəndaşı olaraq, bir Azərbaycan xanımı olaraq Mehriban xanım ilə Azərbaycanın belə bir birinci vitse-prezidenti ilə biz qürur hissi duyuruq, fəxr edirik. Və Mehriban xanım məhz bütün dünyaya Azərbaycan qadınının necə olmasını, necə nəcib, qayğıkeş, istedadlı, mehriban, humanist olmasını bir daha öz əməli işləri ilə sübut etmiş oldu. Və əlbəttə ki, belə bir vitse-prezidentlə, belə bir Azərbaycan xanımınla fəxr etmək hər bir Azərbaycan vətəndaşı üçün doğrudan da qürur hissidir. Və cənab prezidentimiz İlham Əliyevin də qadınlara daima bir dövlət başçısı kimi böyük dəstəyi olub, böyük rolu olub. Bilirsiniz ki, bugün bütün sahələrdə qadınlarımız fəal çalışmaları ilə yanaşı, aqrar sahədə də, kənd təsərrüfatı sahəsində də böyük xidmətləri var. Onların kiçik bizneslərin, orta biznesin inkişafında bugün bizim qadınlarımızın böyük əməyi var, böyük rolu var. Eləcə də seçki orqanlarında, istər bu yaxınlarda dekabr ayında baş tutan bələdiyyə seçkilərində, istərsə də fevral ayında deməli, baş tutan Milli Məclisə seçkilərdə qadınlarımızın fəallığı bir daha özünü göstərmiş oldu. Yəni, namizədlər siyasında da qadınların böyük bir üstünlük təşkil etməsi hər kəsə məlum idi, məlum oldu və əlbəttə ki, bu da Azərbaycan qadınına respublikada dövlət tərəfindən yaradılan imkanların nəticəsidir. Hər il dövlət başçısı tərəfindən demək olar ki, 8 mart Beynəlxalq Qadınlar Günü ərəfəsində cənab prezidentin qadınlara təbriki ünvanlanır və bir sıra qadınlarımız Azərbaycan dövlətçiliyinin inkişafında xidmətləri olan qadınlarımız bu bayram öncəsi mükafatlanır. Və hər il biz bunun şahidi oluruq. Bu ildə cənab prezident tərəfindən bir qrup qadınlarımız tərəqqi medalı ilə təltif olundu və fürsətdən istifadə edib, mən də öz növbəmdə həmin tərəqqi medalı ilə təltif olunan xanımlarımızı bir daha səmimi qəlbdən təbrik edirəm. Cənab prezidentimiz daim
qadınlara, qadınların fəaliyyətinə şərait yaradır və onun bir ifadəsini də qeyd etmək istərdim ki, o qeyd edir ki, cənab prezident, əminəm ki, Azərbaycanın inkişafı üçün, Azərbaycanın gələcək tərəqqisində cəmiyyətdə öz məsuliyyətini dərindən dərk edən Azərbaycan qadınları bundan sonra da Azərbaycanın tərəqqisi üçün öz töhfələrini vermiş olacaqlar. Mən də bir Azərbaycan qadını olaraq inanıram və Azərbaycan qadınları bundan sonra da imkanları daxilində bütün var güclərini səfərbər edəcək və Respublikamızın, dövlətimizin bundan sonra da gələcək inkişafında öz töhfələrini vermiş olacaqlar. Və qarşıdan 8 mart Beynəlxalq Qadınlar günü gəlir və bu münasibətlə mən də başda Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban xanım Əliyeva olmaqla bütün Azərbaycan xanımlarını səmimi qəlbdən təbrik edir. Onlara möhkəm can sağlığı, uzun ömür işlərində, fəaliyyətlərində uğurlar arzu edirəm və onlara təravətli, bahar təravəti və ən əsası da qadın xoşbəxtliyi, qadın səadəti arzu edirəm. Arzu edirəm ki, onların simalarından, gözəl simalarından təbəssüm heç zaman əksik olmasın. Bir daha qadınlarımızın bayramı mübarək olsun.